Ve televizyon tamaşaçıları biz Türk Kültür Platformasında növbəti verilişimizə başlayırıq. Bugün həmişə olduğu kimi Türk dünyasının, Turan dünyasının problemleriyle bağlı yeni bir meselenin müzakeresine başlamışız. Her şeyden evvel biz onu diyebiliriz ki biz bugün Türk halklarının talihinde baş veren yenilikler bizim hamımızın dikkatimizi celp edir. Bir de 44 günlük müharibeden sonra bizim Türkiye-Azerbaycan yakınlaşması her şeyden evvel bizim ekspertlerimizin de dikkatini celp edir. Ben onu diyebilirim ki bugün davet ettiğimiz distansiyon təhsil üzrə bizim hörmətli hocamız Bakı Dövlət Pedagoji Ünstitutunun fəlsəfə doktoru hörmətli İlham bəy Əhmədovu və bizim Ağdəniz Universitetinin doktorantı Samir Seymur Bəşirzadəni biz bura dəvət etmişik. Bununla əlaqədar olaraq mən nəyi deyə bilərəm? Bizim dövrümüzdə, bizim elm sahəsində yaxınlaşmağımız, uzun tarixi keçmişə aid olan bütün bizim dil birliğimizin, iş birliğimizin və fikir birliğimizin ortaklığı ilə bağlı hələ vaxtilə İsmail bəy Qasprinskinin dediyi bu fikirlər onu göstərir ki, bizim birliğimiz qaçılmazdır, görəcəyimiz işlər də hamısı göz qarşısındadır. Bir də onu mən demək istəyirəm ki, bizim bugün əsas müzakirə etdiyimiz, bizim hərbi yaxınlığımızdan sonra elmdə bizim görəcəyimiz bütün işlər, bunların hamısı bizim öz tarixi təcrübəmizlə bağlıdır. Hər şeydən əvvəl onu mən deyə bilərəm ki, Türk dilinin birliyi, Türk haqlarının keçən əsrin əvvəllərindən böyük bir vüsət almışdır. İsmail bəy Qasprinskinin dövründə hələ buraxılan tərcüman qəzeti ilə əsası qoyulmuş belə bir mətbuat birliği bir çox Türk dövlətlərində tərcüməsiz xalqlar tərəfindən oxunmuşdur. İndi bugün bizim toxunduğumuz məsələ ondan ibarətdir ki, Türkiyənin eğitim naziri Azərbaycana səfər etdikdən sonra və Respublikanın müxtəlif rəhbərləri tərəfindən bu yaxşı qarşılanmış, hətta Respublikanın rəhbəri İlham Əliyev onu qəbul etmişdir. Bunu onu göstərir ki, bizim birliyimiz, bizim bu sahədə görəcəyimiz işlər həm özümüz üçün, həm də bir çox Türk xalqları üçün böyük bir əhəmiyyət kəsb edəcəkdir. İlham bəy, istəyərdim ki, sizin olan bu təcrübəniz, biz sizin bütün oxumuşuq bu sahədə statiyalarınızı, sizin çıxışlarınızı biz bilirik. İstəyərdik ki, siz bu barədə öz fikrinizi demək istəyərdiniz. Bunlar sizə hələ bundan əvvəl Mətin bəy də öz ömrünün dəyərli bir hissəsini Türk xalqlarının tərəqqisinə həsr etmiş və onun öyrənilməsinə çalışan bir mütəxəssis kimi platformasının bir başkanı kimi mən də istəyərdim, o da öz fikirlərini bilsin. Axşamınız xeyir. Mən də bu platformada iştirakıma görə, məni bura davet etdiyinizə görə minnətdarlığımı bildirirəm və müəyyən qədər bu platformanın işi haqqında məlumatım var və bildirmək istəyirəm ki, çox gözəl, çox lazımlı bir fəaliyyətlə məşğul bu platformanın üzvləri. Və bu türk dilli dövlətlərin inteqrasiyası, onların müxtəlif sahələrdə yaxınlaşması, onların bir platformadan bütün məsələlərdə eyni mövqədə olması, eyni mövqədən çıxış etməsi çox lazımdır. Əli bəy Hüseynzadənin səhv eləməsə belə bir sözü var idi. Əməldə bir, düşüncədə bir, sözdə bir, olaraq bu Türk dövlətləri müştərək olaraq birgə fəaliyyət eləməlidir. Amma bu günlər biz biliklər əsrində yaşayırıq, informasiya cəmiyyətində yaşayırıq. İnsanların dünya görüşü də, biliyi də, fəaliyyəti də, siyasəti də, mədəniyyəti də hamısı təhsildən qaynaqlanır. Ona görə də bu dövlətlərin işdə bir, dildə bir, əməldə bir olması üçün bunların təhsilləri inteqrasiya etməlidir. Onsuz da dünyada qloballaşma prosesləri gedir. Bu qloballaşma prosesləri təhsilə təhsil edir.
əmək bazarı dünya üzrə qlobal xarakter daşıyır. Bu universitetlərin Bologna prosesinə qoşulması da bu zərurətdən yaranıbdır. 20 ildən artıqdır bu proses gedir dünya universitetləri arasında. Bu mənada türk dilli ölkələrin universitetlərinin də getdikcə daha sıx inteqrasiya etməyinə ehtiyac var. Bu yeni ideya deyil. Mən 2009-cu ildə deməli Sivas Universitetində belə bir konfransda iştirak eləmişdim. Qafqaz ölkələri, Türk Cumhuriyyətləri və Türkiyə Universitetlərinin informasiya sistemləri işbirliyi problemləri. Qısaca adı BCA. BCA 2009. 2009-cu ildə belə bir beynəlxalq konferans olmuşdu. Bu konferans deməli türk dilli ölkələrin universitetlərinin deməli bilgi sistemləri işbirliyi olaraq belə fəaliyyətin yaradılması zərurətini ortalığa qoymuşdu. Burada nəzərdə tutulurdu ki, bu ölkələrin universitetləri eyni elektron idarəetmə sistemindən istifadə eləsinlər. Bunların vahid elektron kitabxana sistemi olsun. Bunların vahid distant təhsil, onlayn təhsil sistemi olsun və s. Və hələ 12 il bundan əvvəl artıq Türkiyədən dünyada gedən proseslərə, Türkiyədə gedən proseslərə və türk dilli dövlətlərdə gedən proseslərə baxanda artıq görünürdü ki, türk dilli ölkələrin əksəriyyətində universitetlər dünyada gedən qlobal proseslərin inkişafından geri qalır. Çünki bu ölkələr bir quruluşdan çıxdılar, başqa bir quruluşa keçid dövrü oldu, iqtisadiyyatda, siyasətdə, islahatlar aparılmalı oldu və bunlara özlərinə asıl olmayaraq bu ölkələrin bəzilərində onlar hansısa bir formada hərbi münaqişələrə cəlb olundular, iqtisadiyyatda problemlər yarandı. Məsələn, bunlar öz deməli, təhsilini təhsildə də, universitetlərin inkişafında da göstərməli oldu. Və bizim universitetlərimiz bir müstəvidən, yəni biz əvvəllər tamam başqa bir platformada işləyirdi bizim Respublikanın universitetləri. Biz əsasən Sovet standartları ilə işləyirdik o vaxtlar. Sonra Bologna prosesində 2005-ci ildə Azərbaycan Respublikası qoşuldu və o vaxtları 2010-cu ildə Azərbaycan universitetlərinin Bologna prosesində qoşulma prosesi başa çatmalı idi. Amma bugün 2010-cu yox, 2021-ci ildir. Hələ bizim heç bir universitetimiz Bologna prosesində qoşula bilməyib. İlham bəy, çox təşəkkür edirəm sizə. Çox yaxşı girişinizə görə mən bilirəm bu sahədə söhbətimiz davam edəcəkdir. Bəli. Hər şeydə mən onu qeyd eləmək istəyirəm ki, Əli bəy Hüseynzadənin adını çəkdiniz burada. Əli bəy Hüseynzadə hər şeydən əvvəl rəssam idi. Azərbaycan bayrağının ilk rəssamı olub və orada türkçülük, müasirlik və İslamçılıq haqqında dediyi fikirlərə siz bizim nəzərimizə çatdırdınız. Bu sahədə biz həmişə dəfələrlə də mübahisələr eləmişik, dialoqlar aparmışıq, Mətin bəyin də dəyərli fikirləri var. Biz bunu bir neçə dəqiqə buna qulaq asıq, biz onsuz da bu deyiləsi sözlər çox olacaq və bunu da davam etdirəcəyik. Buyurun Mətin bəy, istəyərdim siz də fikrinizi deyərdim. Çok teşekkür ederim Sayın Başkan. Şimdi değerli konuklarımıza da hoş geldin diyorum tekrar. Türk dünyası gerçekten çok geniş coğrafyada yaşıyor. Ama sonuç olarak hepimiz Türkçenin farklı bir versiyonunu konuşuyoruz. Ve hepimiz aslında birbirimizi çok rahat anlayabiliriz. Ben bazen konuşmalardan falan şöyle dinliyorum. Mesela Azerbaycan Türkçesi çok böyle Türk Türkçesiyle konuşmaya çalışıyor. Ya da Özbekçe işte farklı bir dilde. Oysa bana göre herkes kendi lehçesiyle, kendi şivesiyle konuşursa da birbirimizi biz anlayabiliriz. Elbette sonuçta ortak noktalarımızın olması lazım. Zaten özü oydu. Ben Nikolay İlminski diye bir hocanın, bir Rus Türkoloğun, Türkleri ayırmak için özellikle Özbekçe'ye, Kırgızca'ya, Türkmence'ye, Kazakça'ya ve Azerbaycan Türkçesine farklı farklı harfler soktuğu konusunda bir araştırmam olmuştu. Ve dolayısıyla burada tabii ki yabancı unsurlar Türklerin aynı dili birbiriyle anlaşmasını asla istemezler. Ama biz zaten birbirimizi anlıyoruz.
Şimdi az önce böyle dikkatimi çekti bir şey var. Onu sizinle paylaşmak isterim. Çok kısa olacak. Mesela farklı derslerde Türkiye Türkçesinde çocuklar okulda diyoruz değil mi? Gagavuzca'ya baktım. Uşaklar şikolada'da. Azerbaycan Türkçesinde uşaklar mektepte. Türkmence'de çağlar mektepte. Özbekçe'de bolalar mektepte. Uygurca'da baliler mektepte. Kazakça'da balalar mektepte. Kırgızca'da baldar mektepte. Tatarca'da balalar mektepte diye. Ya buradan ben şunu anlıyorum. Bakın aşağı yukarı biraz ses farkı var sözcükler arasında. Dolayısıyla bizi birbirimizden ayıran çok fazla şey yok. Biz biraz daha elbette bir komisyonlar falan toplanmalı. Yani Allah rahmet etsin İsmail Gasparalı'dan başlayan bir dilde, fikirde, işte bir birlik çalışması var. Elbette edebi dilimiz bir ortak olmalı. Ama her lehçeden kelimeler alınmalı. Yani sadece Türkiye Türkçesiyle değil, Azerbaycan Türkçesinden de oraya kelimeler girmeli. Özbeklerden de girmeli, Tatarcadan da girmeli, Kazakçadan da girmeli. Ve bu Türk halklarının ortak bir dili sonuçta ortaya çıkacaktır zaten kendiliğine. Bu şunu da getirecektir. Bizim gençlerimiz bu konuşmaları dinledikçe şunun farkına varacaklar. Ya biz çok ayrı milletler değiliz, çok ayrı halklar değiliz. Birbirimizi çok rahat anlıyoruz. Ben samimi olarak söylüyorum. Bazen televizyonda Türkmen ya da Özbek filmlerine denk geliyorum. İzliyorum. Önce bir anlamıyorum tabii. Ama biraz dinledikten sonra orada geçen konuyu anladığımı hissediyorum. Ve kelimeler bana yakın geliyor. Yani o kelimeler bana tınısı kulağıma hoş geliyor ve anladığımı hissediyorum. Demek ki şunu düşünüyorum ben. Eğer biz çok teşekkür ederim. Siz o kadar güzel bir misal çektiniz. Şu cümlemi tamamlama izin verin başkan. Eğer diyorum ki biz 3-5 gün ben Özbekistan'da ya da Türkmenistan'da kalsam oradaki halkı çok rahatlıkla anlayacağım ve hatta konuşmaya başlayacağım. Teşekkür ederim. Buyurun söz size. Çok teşekkür ederim. Siz o kadar güzel şerhlediniz ki burada öyle misallar çektiniz. Bunun karşısında hiçbir tarihçi, dilçi, filolog bundan razılaşmayabilmez. Bu çok güzeldi. Ben her şeyden evvel onu kaydetmek istiyorum ki bu distant tahsil barede ben derdim ki bizim en öncül mütexessislerimizden, en güzel adımlarımızdan biri sözsüz ki İlhan Bey'di. Bunu artık hamı itiraf edir. Ona göre de ben İlhan Bey'e söz vermezden evvel isteyerdim bizim genç neslinin nümayəndəsini de ben buraya davet etmişim. Seymur Bey Azerbaycan'da təhsil alıb, orada mükemmel təhsil alıb. Həm də bu, bunun elə simasında Azerbaycan'da indiyə qədər olan təsirin o qədər də aşağı səviyyədə olmadığını görürük. İndi müvəffəqiyyətlə Ağdəniz Universitetinin doktorantıdır. Biz istəyərdik ki, bilək ki, Seymur Bey nə düşünür bu barədə? Öncəliklə, hər birinizi salamlayıram. Axşamınız xeyir olsun deyirəm. Mən də bu konferansa dəvət etdiyiniz üçün sizə təşəkkür edirəm. Rafael hocama çox təşəkkür edirəm. Toxunduğumuz mövzu həqiqətən çox aktual və qlobal bir həllini tələb edən bir məsələdir. Bildiyimiz kimi təhsil məsələsi ölkənin səhiyyədən sonra bəlkə də ən öndə gedən məsələsidir. Yəni. Ona görə inkişaf etmiş ölkələrin ən böyük prioritetlərindən birincisi təhsildir. Ölkənin elm və təhsilinin ön sıralarda olması. Sadəcə bir statistikanı demək istəyirəm. Singapur bilirik ki, eğitim sisteminə görə, elminə görə son illərdə çox ön sıralarda olan, reytinginə görə ön sıralarda olan bir dövlətdir. Dəfələrlə ön sırada olduğuna baxmayaraq, oranın bilim adamları bu bir toplantı olduğunda demişler ki, tamam biz ön sıradayız ama bizim bu eğitim, bu təhsil sisteminde problemimiz yoxdur mu?
aydınlıqla məlum olmuşdu ki, onların da eğitim sistemində problemlər var. Və gələcəkdə bu, biz bu problemi həll etmək üçün, gələcəkdə öz birinciliyimizi əldə saxlamaq üçün biz həmişə öz inkişafımızı, öz problemlərimiz üzərində davamlı olaraq çalışmalıyıq. Bu bizim ən böyük prioritetlərimizdən biridir. Beləliklə, təhsil sistemində olan problemlər hər ölkədə aşağı yuxarı vardır. Amma bəzi ölkələrdə bu ölkənin iqtisadiyyatının aşağı səviyyəyə düşməsinə, bir çox sferalarda yaranan problemlərin əsas səbəbi təhsil sisteminin yetərin səviyyədə olmamasıdır. Bizim Azərbaycan, Türkiyə örnəyində, ümumilikdə Türk dünyası örnəyində də bu sahədə bir çox çatışmayan problemlər var. Təbii ki, bizim görəcəyimiz işlər mövcuddur. Təbii ki, bizim Türk dövlətlərinin içərisində, özəlliklə Türkiyədə çox dünya reytingində olan universitetlər vardır ki, onların inkişafı bizim ümumilikdə Türk dünyasının inkişafına təkan verir. Dolayısıyla bu universitetin inkişafı gələcəkdə Azərbaycanda, digər Türk dilli dövlətlərdə, Türk dövlətləriyle arasında olan əməkdaşlıqla onlar bir-birini daha çox inkişafa vadar edir, inkişafını tətikləyir dolayısıyla. Bu iki universitet arasında olan münasibətdən çox, daha çox dövlətlərin arasındakı qardaşlıq münasibətini özündə ehtiva edir. Biz baxsaq, bu yaxın son günlərdə də Azərbaycan və Azərbaycan Texniki Universiteti ilə Türkiyənin çox gəlişmiş Qazi Universiteti arasında bir anlaşma imzalandı. Və bu anlaşmaya görə bu ikili əməkdaşlığı daha irəli çəkdi. Bir çox sahələrdə bu universitetlər əməkdaşlıq edəcəkdi. Bu universitetlərin inkişafına, kalkınmasına təkan verəcəkdi. Digər bir tərəfdən Türkiyədən kadrların Azərbaycan təhsil sistemində son dövrdə yerləşməsini görürük. Və bunlar da təbii ki, bir çox faktorlarda eğitim sisteminin kalkınmasını... Emur Bey, mən görürəm sizin bilgiləriniz heç də Yasin əsəldən az deyil. Sizin, ona görə də biz sizə yenə qolaq asacağıq. Əslində bizim çoxlarımızın da çox gözləntilərimiz olduğu, bizim hörmətli ekspertimiz, alimimiz bir çox məsələlərdə özünün şəxsi proqnozlarını verən, şəxsi təhlilləri verən İlham bəyə də biz indi mən onu dinləmək istəyirəm və məsələni bir qədər konkretləşdirmək istəyirəm. Ona görə ki, bu sualın cavabını ondan başqa biz burada heç birimiz verə bilmərik. Hər şeydən əvvəl İlham Əhmədov təklif verdi ki, bizim çıxış yollarımızdan biri virtual Turan Universiteti yaratmaqdır. Bu təklifi verən insanın bunun arxasında duran kifayət qədər tədqiqatları var. Mən istəyərdim ki, İlham bəy bu sözləri fikirləri davam elətdirsin. Sonra növbəti olaraq mənim yadımdadır kim hansı fikirdə qalıb və onu davam etdirə bilərik. Bayaq mən söhbətin əvvəlində bizim universitetlərin Bologna prosesi ilə bağlı problemlərindən danışdım və o problemlərə də 2009-cu ildə Fizat Universitetində keçirilən beynəlxalq konfransda qalxızmış məsələlərlə bağlı toxundum və həmin konfransda qeyd olundu ki, Türk dilli universitetlərin vahid informasiya təhsil məkanı yaradılsın. Məsələn, hər bir ölkənin özünün vahid informasiya təhsil məkanı var. Yəni, Türkiyənin öz vahid informasiya məkanı var, Azərbaycanın öz informasiya təhsil məkanı var və s. Sovet dönəmində bütün müttəfiq respublikaların universitetləri eyni ölkənin eyni informasiya təhsil məkanındaydı. Baxmayaraq ki, həmən dövrdə deyək ki, şəbəkə yox idi, internet yox idi və s. Amma ümumiyyətlə, informasiya məkanı eyni idi. İndi də türk dilli ölkələrin inteqrasiya prosesləri sürətləndikcə, onların bir çox sahələrdə əməkdaşlığı artdıqca, o cümlədən də təhsil sahəsində əməkdaşlığa böyük ehtiyac var. Və hər ölkənin özünün də inkişafı, indi xüsusən innovasiya cəmiyyətində, bilikləri əsaslanan iqtisadiyyat cəmiyyətində ölkənin inkişafı universitetin inkişafı ilə müəyyən olur. Yəni, bugün ölkənin universiteti hansı səviyyədədirsə, 5 ildən, 10 ildən sonra həmin ölkənin ümumi vəziyyəti həmin universitetin vəziyyətində, onun səviyyəsində olacaqdır.
Ona görə bu inteqrasiya prosesləri hökmən universitetlərin inteqrasiyası ilə paralel getməlidir. Yəni təxminən türk dilli dövlətlərin universitetlərinin özlərinin bir Bologna prosesi kimi hansısa bir prosesi, hansısa bir ittifaqı, hansısa bir müttəfiqliyi olmalıdır ki, bu ölkələrin universitetləri arasında fərq olmasın. Bu günlər belə fərq böyükdür. Yəni Azərbaycan universitetlərinin bugünkü durumu Türkiyə universitetlərinin durumundan xeyli dərəcədə aşağıdadır. Biz bunu həmin universitetlərin saytlarına baxanda da hiss edirik, həmin universitetlərdə aparılan təriqətlərə baxanda da hiss edirik. O cümlədən indi pandemiya dövründə bütün dünya universitetləri distant təhsilə keçdi. O universitetlər ki, vaxtilə distant təhsil sistemini yaratmışdılar və artıq onların təcrübəsi var idi, resursları var idi, müəllimlərin bu mühitdə işləmək təcrübəsi var idi, texniki bazaları var idi. Həmin universitetlər çətinlik çəkmədən 4-5 gün ərzində distant təhsil sisteminə keçdilər. Biz də universitetlərdə bütün ixtisaslar və bütün fakültələr üzrə distant təhsil yoxdur. Hər universitetdə müəyyən ixtisaslar üzrə var. Amma ümumən isə universitetin artıq təcrübəsi olduğuna görə digər ixtisaslarda da nələrsə eləyə bildi. Amma bizim universitetlərdə belə bir təcrübə yox. 2009-cu ildə təhsil qanununda distant təhsil, təhsil forması kimi qeyd olunubdur. Amma buna baxmayaraq sonraki müddətdə heç bir bu sahənin inkişafı ilə bağlı iş aparılmadığına görə bugünə qədər də bizim universitetlərdə distant təhsil sistemi olmadığına görə pandemiya dövründə çətinlik çəkildi. İndi də həmin çətinlik davam edir. Hər müəyyən bir məsələlərdə problem yaradır. Məsələn, indi işte, keçən il universitetlər imtihanları məsafədən yazılı formada aparırdılar. Bu illəri imtihanları onlayn canlı formada aparmaq istədilər. Amma bunu universitetlərin özlərinin distant təhsil platforması yoxdur deyə bütün ölkə üzrə universitetlər bunu deməli Teams proqramı üzərindən eləməli oldular. Bu da əsasən webinar keçmək üçün olan proqramdır. Və o proqram deməli imtihan prosesində müəyyən çətinliklər yaratdı, sürətlə əlaqəli, görüntü ilə əlaqəli. Yəni bu imtihanda da elə olmalı idi ki, tələbə canlı olaraq kamerada görünsün ki, distant imtihanı apara bilinsin və s. Yəni belə problemlər var və həmin 2009-cu ildə hələ bu məsələlər qalxılmışdı ki, türk dili dövlətdən belə bir inteqrasiyası olsun və bu universitetlərin arasında olan inkişafda olan fərqlər tədricən aradan qaldırılsın. Mən o konferansda iştirakım bu səbəbdən idi ki, mən haradasa 2004-2005-ci illərdə artıq bu məsələni qalxızmışdım. Bir neçə dəfə tədbirlərdə də çıxış eləyərkən demişdim ki, türk dilli bir universitet yaratmaq lazımdır, virtual universitet. Və həmin müddətlərdə də ortaq türk dili söhbəti gedirdi. Hansı türk dili ölkənin, hansı türk dili xalqın dili ortaq türk dili kimi götürülsün və yaxud da ki, nəsə Anadolu türkçəsi mi qəbul olunsun. Onda elə Türkiyə Cümhuriyyətindən də olan dilçi alimlər təklif edirdilər ki, ortaq türk dili Azərbaycan dili olsun. Və həm Azərbaycan dilinin digər dillər daha çox digər türk dilli ölkələr tərəfindən daha asanlıqla anlaşılabilməsi və həmin dövrdə də ölkəmizdə müəyyən qədər elmi və təhsil potensialı var idi. Və bunlardan istifadə edilər və dünyada da onda distant təhsil hələ tədricən inkişaf edirdi. İndiki qədər geniş yayılmamışdı. 15-16 ilin söhbətidir. Onda mən təklif elədim ki, Turan Virtual Universiteti yaradılsın. Və bu universitetin də iştirakında türk dilli dövlətlərin hamısı iştirak eləsinlər, bir konsorsium yaradılsın, türk dilli universitetlərin bir konsorsiumu. Fərz eləyək ki, hər ölkədə bir universitet təmsil olunsun bu konsorsiumda və o arada deməli, o virtual Turan Universitetinin yaradılması üçün kontentin hazırlanması, mühazirələrin hazırlanması, tədris metodik materialların hazırlanması, video
mühazirələrin təşkili, elektron kitabxananın yaradılması, müəllimlər üçün ixtisas artırma kursları vəsait. Yəni belə bir platforma üzərindən bu iş geçsin və onun üzərindən həm deməli elmi konferanslar olsun, elmi praktik konferanslar olsun və bunlar öz ölkələrinə asanlıqla qoşulub orada iştirak eləsinlər və bu həmin universitetlərin müəllimlərinin təkmilləşdirmə ixtisas artırma sistemi bunun üzərindən olsun deyək ki müəyyən modulu deyək ki Türkiyənin bir universiteti, bir başqa modulu, bir başqa universiteti, bir üçüncü modulu Qazaxıstan hansısa universiteti. Ümumiyyətlə Qazaxıstan universitetləri Türk dilli dövlətlərin arasında Türkiyə universitetlərindən sonra mən hesab edirəm ki ikinci eşalonda gedən universitetlərdir. Yəni ikinci sırada gedən inkişaf etmiş universitetlərdir. Hətta mən vaxtıyla Qazaxıstanda olmuşdum. Orada Pavlodar Universitetinə dəvət olmuşdum. Orada bir neçə gün mühazirə dedim. Almatadan təyyarədən düşəndə orada çox böyük bir şüar var. Bəlkə də bir 50 metr uzunluğunda. Yeganə şüar idi. Aeroportda, hava alanında. Orada yazılmışdı ki, müstəqil Qazaxıstanın ən mühüm vəzifəsi Qazaxıstan universitetlərini inkişaf etdirməkdir. Nazarbayevin belə bir sözü var. Və mən 2011-ci ildə olmuşdum Qazaxıstanda. Olduğum universitetin deməli nümunəsində bu əyalət universitetidir. Bu Astana deyildi, Almata deyildi, Pavlodar universiteti Şimali Qazaxıstandadır. Onun nümunəsində gördüm ki, həqiqətən də Əyalət Universiteti olsa da inkişaf edibdir, hətta texnoparkları var onların və s. Və bunlar digər ölkələrdən də deməli mühazirəçilər dəvət edilirdilər. Yəni, bax, belə bir konsorsium olardısa Türk dilli dövlətlərin, universitetlərinin və elə bir platforma üzərindən, məsələn, müəyyən ixtisaslar üzrə onlayn kurslar, müəllimlərin ixtisaslar, məsələn, bu günlər Azərbaycanda təhsildə sürətli islahatlar gedir. Qismən də olsa, yəni bu zamanın tələbidir də. Yəni universitetlər çox sürətlə dəyişməlidir. Gözümüzün önündə elə sürətli inkişaf gedir ki, universitetlər sürətlə dəyişməlidir. Və bu da fasiləsiz islahatları tələb edir. Və bununla da əlaqəli universitet müəllimləri fasiləsiz ixtisas artırma təkmilləşmə kursları keçməlidir. 20-30 il bundan əvvəl var idi belə kurslar. Keyfiyyəti zəif olsa da hər halda var idi. Sovet dövründə bunlar daha keyfiyyətli idi. Yəni Azərbaycan universitetlərinin müəllimləri Moskvada, Kiyevdə, Minskdə, Sankt-Peterburqda 6 aylıq kurslar keçirdilər. Bu 30-40 il əvvəl belə idi. İndi informasiyanın sürətlə artması, universitetdə gedən proseslərin mürəkkəbləşməsi, onlayn təhsilin yaranması, universitetlərdə deməli bu startapların yaradılma, tələbatının yaranması, innovasiyaların artması, bunlar hamısı universitetlər söküb sanki yenidən tikməyi tələb eləyir. Və belə bir halda müəllimlərin təkmilləşmə ixtisas artırma sistemi yoxdur. Və bu belə bir sistem müəllim üçün də lazımdır, dekan üçün də lazımdır, rektor üçün də lazımdır, prorektor üçün də lazımdır. Məsələn, mən prosesləri izləyirəm Azərbaycanda. Çox halda mən rektorların çıxışlarına, ya məqalələrinə rast gələndə, konferansda məruzələrinə rast gələndə mən görürəm ki, rektorların əksəriyyəti dünya universitetlərində gedən proseslərdən xəbərsiz. Universitetlərimizin əksəriyyətində strategiya yoxdur. Real inkişaf proqramı yoxdur və s. Onun gibi, bax, belə bir konsorsium olarsa, burada həm dil problemi olmaz, həm də bizim qarşımızda müəyyən modellər var. Biz o modellərə analoji universitetlərdə hansısa proseslər yarada bilərik. Və belə və bu platforma üzərindən də belə distant bir təhsil yaratmaq olardı. Bu 15-16 il bundan əvvəlki şans idi. Yəni biz bunu zamanı itirdik, bu şeyləri qura bilmədik. İndi gəlmiş ki, müasir dövrdə indi fikirləşik, nə edə bilərik. Məsələn, mən hesab edirəm ki, bugünkü gündə Azərbaycan universitetlərinin sürətli inkişafına nail olmaqdan ötəri, hələlik ilkin addım olaraq Türkiyənin aparıcı universitetlərindən təcrübəli təhsil təşkilatçılarını Azərbaycan universitetlərinə müşavir qismində dəvət etmək olar. Onlar gəlib Bakıda yaşamasına bəlkə də ehtiyac yoxdur.
deyək ki, ayda bir dəfə ya iki ayda bir dəfə gəlib 10 gün Bakıda qala bilərlər, müəyyən tapşırıqlar verilə bilər, elmi şura qarşısında məruz oluna bilər və s. Qalan vaxtlar isə o proseslərin idarə edilməsini məsafədən də idarə etmək olar, məsafədən də əlaqələndirmək olar və deyək ki, hər sahə üzrə bir müşavir, deyək ki, universitetdə bir müşavir elmi işlər və innovasiyalar üzrə, bir müşavir informasiya texnologiyaları üzrə, bir müşavir tədris məsələləri üzrə, bir müşavir strateji inkişaf məsələləri üzrə. Bax, belə kompleks halında bir neçə universitetdə belə işlər aparılsa, hesab edirəm ki, 4 ilə 5 ilə həmən universitetlərin inkişafında xeyli irəliləyiş ola bilər. Sonra da bu universitetlərin təcrübəsi ölkənin digər universitetlərinə deməli transfer oluna bilər. Bax, bu bir modeldir. Başqa modellərdə fikirləşmək olar. Yəni, bir universitetin deməli geriliyini sürətlə aradan qaldırmaq üçün bir model bu ola bilər. İkinci model, söylədiyim kimi, o Turan, o virtual Turan universitet ideyasına yenidən qayıtmaq olar. Yəni, bu bütün türk dilli ölkələrdə olan gənclərin müəyyən ixtisaslar üzrə bakalavr, magistr təhsil almasına imkan verə bilər. Kütləvi şəkildə onların yeni peşələri, məsələn, qısa müddətli kurslar yaratmaq olar. Yeni peşələrin az müddət ərzində ki, 3 aylıq, 6 aylıq müddətdə ali təhsilli tələbələr 6 ay ərzində yeni kurslar öyrənib, əmək bazarının tələbinə uyğun olaraq yeni bir ixtisaslara sahib ola bilərlər. Sonra universitetlərdə öyrənilməyən, amma bugünkü gündə insanın yaşaması üçün zəruri olan vərdişlər var. Ona yumuşaq vərdişlər də deyirlər, 20-ci əsrin səriştələri deyirlər. Bu səriştələrin də əksəriyyəti universitetlərdə kifayət qədər tələbələrə aşılanmır. Bax, belə kurslar yaratmaq olar ki, bizim gənclərimiz dünya səviyyəsində rəqabətə qabiliyyətli olsunlar, daha yeni keyfiyyətlər qazansınlar, daha yeni kompetensiyalara, səriştələrə malik olsunlar. Yəni, bax, bu məsələləri bir müzakirə eləmək lazımdır, planlaşdırmaq lazımdır, illər üzrə, istiqamətlər üzrə və universitetlər arasında iş bölgüsü üzrə, dəki Türkiyənin hansı universitetləri iştirak edə bilərlər, işlər görər, Azərbaycan hansı universitetləri, Qazaxıstan, Özbəkistan hansı universitetləri. Bax, belə inteqrasiya prosesləri getdikcə bu sürətlənər. Çünki indi elmin yeni sahələri yaranır, sürətlə inkişaf edir. Kiçik ölkənin bu məsələlərin hamısına məşğul olmağa potensialı yoxdur. Azərbaycan deyək ki, bir kiçik ölkədir, 10 milyonla yaxın əhalisi var. Deyək ki, Azərbaycanın potensialı ilə deyək ki, bir 100 milyon əhalisi olan, 150 milyon əhalisi olan ölkənin potensialı da eyni deyil, universitetlərinin səviyyəsi də eyni deyil və s. Və nəzərə alsaq ki, burada maliyyələşmə məsələləri var, bizim universitetlərin maliyyələşməsi, deyək ki, Türkiyə universitetlərindən, Rusiya, hətta Qazaxıstan universitetlərinin maliyyələşməsindən azı 2 dəfə, 3 dəfə azdır. Və bu illər ərzində belə olubdur, ona görə çox məsələlər həll ola bilməyibdir. Ona görə bax, belə problemlər var və bunları biz belə bir platforma ideyası ətrafında düşünüb, fikirləşib, müzakirə edib, nələrsə biz eləyə bilərik. Və xüsusən də bu yaxında Türkiyənin təhsil naziri Azərbaycana səfər eləmişdi və cənab prezidentin deməli görüşü oldu. Nazirlər və orada deməli Ziya Səlcuq gəlmişdir orada. Ziya Səlcuqla görüşdü və orada İlham Əliyev Azərbaycanın bütün sahələrdə olduğu kimi təhsil sahəsində də Türkiyə ilə ciddi işbirliyinin, inteqrasiyasının olmasının zərurətindən danışdı. Və orada müxtəlif məsələlərə toxunuldu. Mən hesab edirəm ki, bu səfər və cənab prezidentin Türkiyə Milli Təhsil Naziri qəbul etməsi və bu müzakirələrin aparılması ilk addımdır və buradan başlayaraq biz bu ölkələrin təhsil sistemini, universitetlərini inteqrasiya yolunda hərəkət eləməliyik. İndi burada ola bilər ki, bu platforma vasitəsilə, ola bilər hansısa bir digər platforma. Yəni, hər şeyi mən hesab edirəm ki, dövlətin öhdəsində qoymaq da düzdür. Çünki dövlətin də vəzifələri və problemləri var. Ona görə bir ictimai təşəbbüs olaraq, bir ziyalılar olaraq müəyyən bir
grup olarak mütəxəssislər özləri birləşib planlar çizib nələrsə eləyib və bunu indi sonda hər iki dövlətin hökuməti ilə ya ola bilsin ayrı-ayrı universitetlərin rəhbərliyi ilə razılaşdırıb bax belə layihələrlə bu prosesi başlamaq lazımdır. Çox təşəkkür edirəm. 2009-da başlasaydı çox gözəl olardı. Keçdi amma hər halda nəsə eləməliyik. Çox təşəkkür edirəm. Siz o qədər gözəl danışdınız da ki, mən istədim ki, elə buna bütövlükdə qulaq asaq. Belə bütöv bir orqanizm kimi çox şeyləri bizə izah elədiniz və bundan ola bilsin ki, bizim buradakı iştirak eləyən dostlarımız hələ tanışdıydı. Sizin bu mövqeyiniz, sizin bu yanığınız, vətənpərvərliyiniz, hər şeydən əvvəl sizin bu bilgiləriniz mənə çoxdan tanışdı. Ona görə də sizə təşəkkür edirəm. Siz toxunan bir neçə məsələlərə mən məcburam öz nöqteyi nəzərimdən toxunum. Hər bir halda mən özüm də Qazaxıstan universitetlərində mühazirələr oxuyuram və mənim qarşıma çıxan problemlərdən biridir ki, həm mən o rus qruplarında, həm də Qazaq qruplarında mühazirələr oxuyuram. Bir çətinlik qarşısında qaldıq ki, dedilər ki, bəs rusca danışırsan biz onu başa düşmürük. Mən onlara hamısına dedim ki, gəlin siz Qazaqca yazın, mən onu başa düşərəm. Sadəcə olaraq, bunlar var antiplagiat proqramları. Mən onu tərcümə elədim rus dilinə. Mexaniki tərcümə mənim üçün kifayət idi, başa düşün bunun biliklərini. Orijinallığı yoxlamaq üçün antiplagiat proqramlarla da bunu yoxlayıb, bunların tələbənin hansı biliyə malik olmasını biz ortaya çıxarırıq. Biz hər şeydən əvvəl bir şeydə nəzərdən qatırmamalıyıq ki, bizim Rusiyayla da bağlı elmi böyük potensialımız var. Rusiyanın özündə də çox güclü elmə meyil eləyən qüvvələr var və yaxşı nümunələr var. Sözsüz ki, bunu biz yaddan çıxartmırıq və burada da işlərimizi davam edirik. Hər şeydən əvvəl siz gözəl toxundunuz ki, Sovet dövründə güclü təhsil sistemi var idi və kifayət qədər bilikli mütəxəssislər yetişmişdi. Bu nəinki bizim ölkəmizin daxilində, hətta xarici ölkələrdə də bunlardan istifadə edirdi. Hətta Pentagonun özü böyük məmnuniyyətlə bizim dəqiq elmlərə malik olan kadrlarımızı işə götürürdü yüksək maaşa. Ona görə də bir vaxt sir deyək ki, bir çox güclü kafedraları xüsusilə texniki kafedraları bağladılar. Çünki bunları burada işlə təmin etmək problemləri var idi. Bunu dediyinizə görə bu yüksək səviyyəli yanaşmağınıza görə və ardıcıl şəkildə bunu bizə çatdırdığınıza görə biz sizə təşəkkür edirik. Mətin bəy bir təcrübəli mütəxəssis kimi Türk dünyasında gedən prosesləri bilən bir adam kimi xahiş edərdim ki, o siz tərəfdən bu necə görünür? Türkiyənin özündə bu necə görünür? Çox təşəkkür edirəm hocam. Şimdi demin ben birinci bölümde dil konusuna değindim. İkinci bölümde ben İlham hocamın anlattığı noktalara ben de imzamı atarım. Evet, Türklerin arasında bir kültür birliği, bir eğitim birliği oluşması gerekiyor. Zaten şu bir gerçek, hepimiz aynı fikirdeyiz ki bir ülkenin gelişmişlik düzeyi o ülkedeki eğitim düzeyini yüksek almış olan insanlarla doğru orantılıdır. Yani insanlarınız ne kadar eğitilmişse ülkeniz o kadar gelişmiştir. Dolayısıyla kültür düzeyini gelişmiş bir insan toplumunun oluşması için de elbette iyi üniversitelere ihtiyaç var. İlham Hocam'ın söylediği Turan Üniversitesi bunun bir çözümü olabilir. Bu adı altında bir üniversite kurulabilir. Burada Türkiye katkıda bulunabilir, Kazakistan katkıda bulunabilir, bütün Türk Cumhuriyetlerinden insanlar olabilir. Dil konusu tartışılabilir. Yani ortak bir dil olabilir, ortak Türkçe olabilir, lehçelerle ilgili bölümler olabilir. Bunlar konuşulacak şeyler ama ben de Milli Eğitim Bakanlığı'nın oraya Azerbaycan'a gelmesini önemli buluyorum. Bu bir adımdır. Demek ki böyle bir irade var, ortak bir başlama iradesi var. Bu gayet güzel. Ben sözümü kısa kessem, genç doktor adayımızın bu noktadaki fikrini ben de merak ediyorum. Ben söz hakkımı Seymur Bey'e vermek istiyorum izninizle. Teşekkür ederim. Teşekkür ederim hocam. Ben de bir daha teşekkür ederim. Mətin Bey, bizde böyle tecrübe olur. Ben bütün çıkışımı yadına gelir. Məhəmməd İsrafiloğluna bağışladım. O da çox da gözəl danışdı. Ona da sağlamlıq arzulayıram. O da bilir bizdə belə bir
verilişimiz gelir ve onu izleyir. Bu gözleyecek, o da gözleyecek, da bizim patriot kardeşlerimizden biridir. Bir realda kizi məsləhət bilirsiniz Seymur Bey'e, koy Seymur Bey danışdı. Teşekkür ederim bir daha hocam. İlham, İlham Məllim çok değerli fikirlerini çok açık şekilde bize təqdim elədi. O universitetin Turan, virtual Turan Universitetinin veya ortak bir universitetin yaranması ideyası eyni zamanda bir Türk devletlerinin yeniden bir ortak merkezde birleşmesine özünde ihtiva edir diye düşünüyorum. Sadece bir şeyi elave etmek istiyorum. Bu dil meselesine gelince hansı dilin seçilmesinden elave bu dilde, bu universitetlerde beynəmilal yanaşma için İngiliz dilinin bir dil olarak saxlanılmasını doğru hesab edirəm. Neye göre? Biz eğer dünyanın inkişaf etmiş universitetlerine nəzər salsaq, bu universitetlerin hamısında İngiliz dilinin həmişə ön sırada olduğunu, ön sırada daşındığını görürük. Çünkü elmin, texnologiyanın dili hal-hazırda İngiliz dilidir. Ve eğer biz universitetin reytingini kaldırmak istəyiriksə, eğer istəyiriksə bu universitetdə dünya reyting sırasında ön sıralarda olsun, eyni zamanda biz yüksək keyfiyyətli məqalə üretmek üretmeliyiz. Yani məqalə yazmaq ve bunu dünyanın güclü standartlı jurnallarda, Web of Science, Scopus ve CCI kimi jurnallarda onları biz oralarda nəşr etmək zorundayıq. Ona göre o universitetdə hansı dilin seçilməsindən, hansı Türk dövlətinin dilinin seçilməsindən əlavə olaraq beynəlxalq İngiliz dilinin, universitetin aparıcı dilinin olmasının tərəfindəyim. Digər bir tərəfdən yeni yaranacaq universitet düşünürəm ki, yeni nəsil universitet olmalıdır. Bilirik ki, 21-ci əsrdə universitetler ümumilikdə 4 nəsilə bölündü. Birinci nesil, ikinci nesil, 3 ve 4. Birinci nesildə əgər eğitim, öğretim ön sıralarda yer alırdısa, ikinci nesildə elmi araşdırmalar onunla paralel həyata keçirildi. Üçüncü nesildə sənayenin elmi, texniki mərkəzlərə inteqrasiyası oldu. İndi dördüncü mərhələ nədən ibarətdir? Bunların hamısının toplu şəkildə birlikte inkişafı ve bu çevre dostu, diğer insani faktorları dikkate alan faktörlerle birlikte inkişafı gelişmesini nezarda tutur. Bütün bu bakımdan fikirleşirəm ki, yeni yaranacak universitetin yeni nesil universitet olması məqsədə uyğundur ve bir gənc olarak bu düşüncədəyim. Teşekkür ederim. Teşekkür ederim aziz dostlar, çok maraqlı bir, namaraqlı bir diskusiya gedir. Mən yine fırsatdan istifadə edib İlham hocama bir sual da vermek istəyirəm. O öz çıxışında qeyd elədi ki, bizdə hakimiyyət reforma meyillidir. Bu çok yaxşıdır. Bir şeyde biz nəzərdən qaçırmamalıyıq ki, bizim təhsil sahəsində olan reforma bizdə her bir reformadan sonra bizim ağlımıza geldi ve bizi ruhlandırdı. Mən İlham hocama bu sualı vermek istedim. Ümumiyyətlə, hayatın bir sahəsində ayrılıqda reforma aparmaq ve necədir? Bu mümkündür mü? Belki bu kompleks reformanın tərkib hissəsi kimi biz buna baxmalıyıq. Ümumiyyətlə, Azərbaycan cəmiyyətində. Özüm də bu sahədə yenə öz fikirlərimi də demək istəyirəm ki, bugün Azərbaycanda olan problemlərin bir hissəsi 10 illiklərin, 50 illiklərin, bəlkə də 100 illiklərdən bəri formalaşmış, yığılıb qalmış problemlərdir. Və bunun da tələm-tələsi ki, kiçik bir vaxt kəsimində baş verməsi o qədər də asan bir proses deyil. Biraz real da olmaq lazımdır. Mən hər şeydən əvvəl bilmək istəyirdim. Ona sizin münasibətiniz necədir? Və burada necə ola bilər ki, ən qısa yolla böyük nailiyyətlər əldə etmək olar? Sağ olun. İcazə verin, mən əvvəl Seymur bəyin danışdıqlarını qısa bir əlavə edeyim. Sonra sizin sualınıza qayıdım. Yeni yaradılan universitetdə dil məsələsi. Məsələn, Qazaxıstanın universitetlərinin əksəriyyəti üç dillidir. Qazax dili, Rus dili,
ve ingiliz dili. Yani orada tələbələr eyni ixtisasda okuyan tələbə bəzi fənləri rus dilində, bəzi fənləri qazaq dilində, bəzi fənləri ingiliz dilində keçir. Və bu çox təbiidir. İngiliz dili universitetdə və bu da təbiidir. Amma biz Tulane Universiteti ilə bağlı bir ümumi konsepsiya hazırlamalıyıq. Bu konsepsiyada onun məqsədləri, real vəziyyətləri və s. Mən hesab edirəm ki, ilkin mərhələdə biz hələ universiteti qurmalıyıq. İdeyasını müəyyənləşdirməli, prosesləri qurmalıyıq və ilkin addımları atmalıyıq. Növbəti mərhələlərdə artıq bu, deyək ki, Türk dilində bu proseslər gedəndən sonra 3 il, 4 il, ondan sonra ikinci istiqamət kimi ingilis dilli ixtisaslar haqqında danışmaq, ingilis dilli deməli, təhsilin təşkilindən və s. 2008-ci ildə mənim işlədiyim Pedagoji Universitet, o vaxt biz Hacettepe Universitetin əməkdaşlıq müqaviləmiz var idi. İldə bir dəfə konferans keçirdirdik. Deməli, təhsildə qloballaşma və İKT adında bir konferans keçirdik. Biz 2008-ci ildə Hacettepe-dən də 200 nəfərə yaxın professor gəlmişdi, hoca gəlmişdi. Mən orada plenar iclasda məruzə elədim. Və orada mən belə bir fikir söylədim o vaxtları ki, informasiya texnologiyaların inkişaf elə sürətlə gedir ki, yaxın illərdə kompüter çox mükəmməl tərcümə eləyəcəkdir. Yazılı tərcümə, sinxron tərcümə, şifahi tərcümə və s. Və bu distant təhsilin böyük imkanları yaradacaqdır, böyük perspektivlər yaradacaq distant təhsilə. Yəni artıq Azərbaycanda yaşayan gənclər, İngiliz dilini, Alman dilini bilməsələr də həmən ölkələrin universitetlərində sinxron tərcümə proqramlarının köməyi ilə onlayn təhsil ala biləcəklər. Bu gün artıq dünyada belə qlobal universitetlərin, onlayn universitetlərin yaradılması iş gedir. Google şirkəti belə bir universitet yaradır. Ondan sonra UNESCO belə bir universitet yaradır. Bu universitet 1 milyarda yaxın insanın oxumasına imkan verəcəkdir. Və hələlik o universitetlər BMT-nin 6 deməli, rəsmi dilində işləyəcək və tərcümə proqramları da əsasən o 6 dildən birindən digərinə keyfiyyətli tərcümə edir. Amma yaxın gələcəkdə bu dillərin sayı artacaq və dil problemi olmayacaqdır. İndi onsuz da insanlar arasında ünsiyyətlər də get-gedə azalır. Əsas məsələ konkret işi görmək, konkret ideyanı tapmaq, konkret ideyanı reallaşdırmaq yollarını tapmaqdır. Ona görə bu universitetin konsepsiyası hazırlananda bu məsələlər bir daha baxılmalıdır və təbii ki, yüksək səviyyəli kadr hazırlanması üçün ingilis dili olacaqdır təhsil, orta səviyyəli insanlar üçün deyək ki, türk dilində olacaqdır və eyni zamanda bunlar da deməli, tədricə ingilis dilini öyrənməlidir və fasiləsiz davamlı olaraq Tulane Universiteti vasitəsilə ömür boyu oxumalıdır. Yəni, bu Tulane Universiteti onlayn, virtual Tulane Universiteti, bakalavr diplomu aldım ya magistr oxudum, bitdi deyil. Bu daima ömür boyu bütün bu regionlarda yaşayan 100 milyonlarla gəncin daim fasiləsiz oxuma mərkəzi olmalıdır. Bax, bu şəkildə. Sizin sualınıza qayıdıram. İslahatların hansısa bir istiqamətdə güclü getməsi, digər islahat istiqamətdə zəif getməsi. Mən elə hesab edirəm ki, hər bir dövlət harmonik inkişaf eləməlidir. Yəni, bütün sahələr bir-birinə bağlıdır. Təbii ki, ilk növbədə təhsil inkişaf eləməlidir, insan kapitalı yaranmalıdır. İnsan kapitalı inkişaf eləyəndən sonra digər sahələrdə olan aktual layihələr, aktual problemlər ortalığa qoyulmalıdır və formalaşmış insan kapitalı vasitəsilə bu məsələlər həll olmalıdır. Və xüsusən də nəzər alsaq ki, indi bütün dünyada rəqəmsal iqtisadiyyat yaranır, çoxlu yeni peşələr yaranır, mövcud çoxlu peşələr əmək bazarından çıxacaqdır. Və belə bir şəraitdə hansı yeni peşələrə ehtiyac var, hansı peşələr üzrə biz kadr hazırlığını planlaşdırmalı, bu sualların da cavabı yoxdur. Çünki elə sürətlə dəyişmə gedir ki, əmək bazarında, iqtisadiyyatda elə startuplar olur ki, inqilabı eləyir. Bütün insanların təsəvvürünü dəyişdirir. Məsələn, mənim yadıma gəlir ki, Bill Gates Microsoft şirkətini artıq yaratdığı bir dövrdə dünyada artıq tanınmış bir şirkət idi və iş adamı idi. 80-ci illərin sonlarında iki nəfər gənc ona yaxınlaşdı ki, bizim bir layihəmiz var, biz dünyanın bütün kompüterlərini birləşdirmək istəyirik və bizim bu layihəmizdə $500,000 pul lazımdır.
Yani elindeki dinlendirsel o uşaqlar internet yaratmaq istedirlər. Bilgiyat çoğunlara kulağı sildir ki, sizin layihənizdən mənim ağlım bir şey kəsmək, $500,000 ona verməyinə dəyməz. Yəni, öz dövrünün ən ağıllı, ən uzaq görən insanı da bəzən texnoloji yenilikləri lazımca qiymətləndirə bilmir, öz sahəsi üzrə hətta. İndi ona görə bu əmək bazarında nə dəyişiklik olacaq, nə peşələr olacaq, hansı tələblər olacaq, bu rəqəmsal iqtisadiyyatda keçid, tarixdə ilk dəfə olan bir prosesdir, heç bir ölkə və tarixdə heç vaxt belə bir sürətli keçid olmayıbdır. Ona görə də bu məsələlərin də hamısı çox ciddi şəkildə düşünülməlidir, layihələnməlidir, planlaşdırılmalıdır ki, yəni biz bu inkişafdan geri qalmayaq. Bəli. Bu mənada hesab edirəm ki, ölkə, hər bir ölkə harmonik inkişaf eləməlidir, amma bunların lokomotivi təhsil islahatları olmalıdır. Çok çok teşekkür ederim, hürmetli hocalarımız, can sağlığı size arzuluyorum. Gözlenildiği kimi demek olmazdı ki bizim bu defeki bu verilişimiz ideal alındı. Çünkü problemin özü de onun halli de hele ideallıktan çok uzaktı. Ben size teşekkür ederim her birinize, size can sağlığı arzuluyorum. İlhan Bey size şahsen çünkü yubileyi qabağı ben istedim sizden bir dene de getirin. Yaxında bir yubiley olacaq, hələ onu dəqiq tarixini demirəm. Sizə uğurlar arzuluyuram. Çox sağ olun Mətin bəy, Seymur bəy, İlham hocam, İlham bəy. Həqiqətən çox mən hesab eləyirəm ki, ilk dəfə olaraq bu çox uğurlu bir veriliş oldu və davamını da gözləyirik. Özünüz bilirsiniz, tək danışmaqla bunu biz həyata keçirə bilməyəcəyik. Axırda 880 illiyini qeyd etdiyimiz Nizami Gəncəvinin bir misrasıyla istəyirəm bu verilişi yekunlaşdıraq. Deyir, qüvvət elmdədir, başqa cür heç kəs, heç kəsə üstünlük eləyə bilməz. Sağ olun, təşəkkür edirəm. İyi axşamlar, təşəkkür ediyorum. Sağ olun, görüşmək üzrə.